Azərbaycanda tanınmış xanım müğənni həbs edilib. Məmmədova Fədayə Bariz qızı, Fədayə Laçın, oktyabrın 23-də Bakı-Astara Bakı qatarından qaçan məhbuslara yardım etməkdə təqsirləndirilir. Fədayə Laçın həmin iş üzrə təqsirləndirilən şəxs qismində cəlb edilməklə barəsində Nəsimi rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, oktyabrın 23-də Bakı-Astara Bakı planlı dəmir yolu qaravulu ilə xüsusi təyinatlı vaqonda Bakı şəhərinə müşayiət olunan 1980-ci il təvəllüdlü əvvəllər məhkum edilmiş, hazırda Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə təqsirləndirilən Etibar Ələkbəroğlu Məmmədov və 1989-cu il təvəllüdlü əvvəllər məhkum olunmamış, Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə təqsirləndirilən Əli Rasimoğlu Ağami müşayiət altından qaçıblar. Qaçan məhbuslardan Əli Ağami bir neçə gün sonra Şirvan şəhərində tutulub. Elvin Abdulqədirov, Bəxtiyar Məmmədov, Azvision TV.